Rusiya sülhməramlı kontingentinin hərbçiləri atəşkəsin monitoringi və Dağlıq Qarabağdakı sərhəd xəttinə yaxın yaşayış məntəqələrinin infrastrukturunun bərpa işlərinin təhlükəsizliyini təmin etmək vəzifələrini yerinə yetirirlər. Bu barədə Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumatda deyilir. Rusiya sülhməramlıları bir neçə yaşayış məntəqəsini su ilə təmin etmək və magistral su xətti çəkmək üçün bərpa işlər aparırlar. Boru kəmərinin Tagavard qəsəbəsinə, eləcə də yaxın yaşayış məntəqələrinə çəkilməsinin təhlükəsizliyini təmin etmək üçün tədbirlər görülür. İşlər bitdikdən sonra sakinlər içməli su ilə təmin ediləcəklər deyə açıqlamada bildirilir. Əlavə olunur ki, yerli sakinlər iş zamanı təhlükəsizliyi təmin etmək üçün Rusiya sülhməramlı kontingentinin humanitar reaksiya mərkəzi ilə əlaqə saxlayıblar. Çünki su və boru kəməri marşrutu təmas xəttinin yaxınlığında yerləşir. Bərpa işlərinin aparıldığı yerdə Rusiyalı mina axtaranlar ətrafı yoxlayıb və partlayıcı maddələr axtarıblar. Bundan sonra mühəndis avadanlıqlarının işinə icazə veriblər. Boru kəməri dəyişdirildikdən sonra Xocavənd bölgəsinin 4000-dən çox sakini içməli su ilə təmin ediləcəkdir deyə məlumatda qeyd olunub. Xatırladaq ki, Rusiya Federasiyası Prezidenti, Azərbaycan Respublikası Prezidenti və Ermənistan Respublikası Baş Nazirinin birgə bəyanatına uyğun olaraq 10 noyabr 2020-ci il tarixdə Moskva vaxtı ilə gecə saat 12-dən itibarən Azərbaycanın Yuxarı Qarabağ bölgəsində bütün hərbi əməliyyatlar dayandırılıb. Rusiya Federasiyasının sülhməramlı kontingenti Qarabağda atəşkəsə və hərbi əməliyyatlara nəzarət etmək üçün yerləşdirilib.